Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız, efirdə DTV aktualdır. Bugün 8 noyabr tarixidir. Zəfər gününü qeyd edirik. Efir vasitəsilə bizi izləyən bütün televiziya tamaşaçılarını 8 noyabr zəfər günü münasibəti ilə ürəkdən təbrik edirik. Bayramınız mübarək olsun. Hörmətli televiziya tamaşaçıları, bugünkü proqramımızın qonağını böyük məmnuniyyətlə sizə təqdim edirəm. Öncə sizi salamlayıram, xoş gördük sizi. Sağ ol, İlkin müəllim. İlkin müəllimi təqdim edirəm. İlkin müəllim hərbi xidmətlərə görə xüsusi medalla təltif olunub, ehtiyatda olan mayor Qarabağ qazisidir. İlkin Ziyadov, bayramınız mübarək olsun. Çox sağ olun. Mən də sizin bayramınızı təbrik edirəm. Çox sağ olun. İcazənizlə söhbətimizə başlayaq. Zəfərə gedən yol hardan başladı? İlk öncə çox sağ olun mənə efirə dəvət etdiyiniz üçün və fürsətdən istifadə edib 8 noyabr zəfər günü münasibəti ilə Cənab Ali Başkomandan başda olmaqla bütün Azərbaycan xalqını təbrik edirəm. Şəhidlərə Allahdan rəhmət, qazilərə can sağlığı arzulayıram. Suala gəldikdə, Könül xanım, zəfərə gedən yol mən deyərdim Tovuz döyüşlərindən başladı. Tovuz döyüşlərinin başlanması, xalqın ayağa qalxışı və bütün şəhidlərimizə Allah rəhmət eləsin, Cənab Generalımız Polad Həşimovun şəhid olması və sanki xalqı oyatdı və xalqı birləşdirdi. Aydındır. Bizi güclü edən nə idi? Bizi güclü edən, ümumiyyətlə tarixə baxsaq, tarixi nəzərdən Azərbaycan xalqı daim güclü bir xalq olub, güclü bir dövlət olub. Amma əfsuslar olsun ki, 20-ci əsrin sonlarında Rusiya SSR-i keçmiş SSR-in dağılması ilə Azərbaycan müstəqilliyini elan etdiyi zaman o vaxt ki, səriştəsiz hakimiyyət nəticəsində Azərbaycan 20% torpağını işğal altında oldu. Düzdür, bir çox insanlar və dövlətlər Azərbaycanın gücsüz olduğunu fikirləşirdilər. Amma Allah rəhmət eləsin, ümumi liderimiz Heydər Əliyevin hakimiyyətə gəlişi və onun layiqli davamçısı İlham Əliyevin bu günlərə hakimiyyətdə prezident olması Azərbaycan xalqının bir daha dünyaya güclü olduğunu sübut etdi. Amma müharibədən, bugünkü zəfərdən danışırıqsa, zəfərin, qələbənin əzmini gətirən xalq, ordu və əsasən də Cənab Ali Başkomandan bu üç birləşmə Azərbaycan xalqının gücünü dünyaya nümayiş etdirdi. İlkin, xalq, ordu və lider. Bəli. Bu üçlüyü birləşdirən dəmir yumruğu idi, elə deyilmi? Bəli. Bizim dəmir yumruğumuzun gücünü Ermənistan gördü. Mən deyərdim, Ermənistan yox, bütün dünya gördü. Bütün dünya gördü, əlbəttə ki, bütün dünya gördü. Ermənistan isə öz başında o zərbəni gördü. 11 min fərarisi olan Ermənistan və dünyanın güclü ordularından biri sayılan Azərbaycan ordusu. İstəmirəm onları müqayisə edim, amma hər şey göz önündədir. Könül xanım, doğru vurğuladınız. Bu günləri Ermənistan ordusu ilə Azərbaycan ordusu müqayisə edilməyəcək dərəcədə fərqimiz vardı. Yəni, elə məhz bu yaxınlarda Amerikanın apardığı araşdırmalar nəticəsində dünya ordularının ən güclüləri siyahısında Azərbaycan ordusu 19-cu yerdədir. Ermənistan isə bu siyahidə adı yoxdur. Yəni, bu da onu göstərir ki, yəni, müqayisə olunmayacaq dərəcədə bir fərq vardır arada. Bu statistik məlumatı hansı ölkə yayıb? Amerika. Amerika. O Amerika ki, hər zaman Ermənistana dəstək olur. Bəli, Amerikanın bu günləri də elə regionda gedən siyasi nöqtəyə nəzərdə proseslərə baxsaq, bu günləri Ermənistanın, düzdür, bizə də görsənir ki, güya dost dövlət. Əslində isə bizə dost yox, Ermənistana dostu, arxasında durur. Amma nə qədər arxasında dursa da artıq bir fayda verməz. Bəli, biz birlikdə güclüyük deyib irəli getdik və işğalda olan torpaqlarımızı azad etdik. Gəlin o günlərə bir baxış edək. Hər gün yeni bir xəbər eşidirdik və hər gün o xəbəri Cənab Prezident bizə verirdi. Həyəcanla dolu, göz yaşlarıyla dolu biz o xəbərləri qarşılayırdıq. İllərlə biz o xəbərləri gözləmişdik. Onun sevincini heç bir sevinclə əvəz etmək olmur. Elə deyilmi? Əlbəttə ki, Könül xanım, tarix boyu müstəqil yaşamış bir dövlətin torpağı işğal altında olunursa, bu təkcə işğal altında olan torpaq deyildi, bir millətin qürurunun tapdalınışı idi, bir millətin əzilməsi deməkdir. Yəni, istər
dünyanın bir çox yerlərində, istərsə elə Azərbaycan xalqının özünün içində torpağın işğal olunması millətə utanc hissi verirdi. O torpaqların işğaldan azad olunması hər gün sizin dediyimiz kimi bir rayonun, bir kəndin, bir qarış torpaq da olsa belə işğaldan azad olunması xalqı sanki yenidən özünə qaytarırdı. Və bu qələbə mən deyərdim ki, Azərbaycan xalqının dünyada qürurunu geri qaytardı, başını ucaltdı və hər qarış torpaq alındıqca sevinci sözlə ifadə etmək biraz çətindir. Yəni o sevinci yaşadıqca adam dərk eləyirdi ki, torpaq həqiqətən də müqəddəs bir şeydir, bir insan. İlkin, müharibə iştirakçılarının əksəriyyətinə mən bu sualı verdim ki, müharibə bizə nəyi öyrətdi? Müharibə bizə əsasən birlik bərabər olmağı öyrətdi. Müharibə bizə onu öyrətdi ki, güc birlikdədir. Əgər yadınızdadırsa, belə bir şey, 90-cı illərdə xalq ordudan biraz aralıydı. 93-cü ildə liderin hakimiyyətə gəlməsi və noyabr ayında, 20 noyabrda xalqa müraciəti ilə ordu quruculuğu oldu. Və ondan sonra 94-cü ildə məsələ Azərbaycanın Horadiz, uğurlu Horadiz əməliyyatının torpaqların geri qaytarılması. İlk addım oradan aparılmışdı. Və bu müharibə bir daha sübut etdi ki, xalq, ordu və liderin bərabərliyi istənilən səddi aşmağa qadirdir. Müharibə bizə bax bunu öyrətdi. Bəs biz bu müharibə vasitəsilə dünyaya nə öyrətdik? Şöyən xanım, biz müharibə vasitəsilə dünyaya bir çox şey öyrətdi. Amma ən əsası ədalətli olmağı öyrətdi. Çünki bizim torpaqlar işğal altında olanda bugün dünyanın bir çox belə də möhtəbər sayılan BMT kimi, Avropa Şurası kimi qurumların qətnaməsi neçə illər olsa da yerinə yetirmirdi. Azərbaycan bax bu qətnamələri, bu verilən sözləri məsələ döyüş sahəsində döyüşərək yerinə yetirdi. Və bir daha onu sübut etdi ki, məsəl üçün antiterror əməliyyatında mülki insanlara toxunmamağı, müharibə qanunlarının hansı ki necə yerinə yetirildiyin Azərbaycan bəzən belə də yazılı şəkildə yox, praktiki olaraq, əyanı şəkildə dünyaya sübut etdi ki, bir insan nəyə qadirdir? Biz Azərbaycan xalqı olaraq, fərd də olaraq, dövlət olaraq da torpaqlarımızı illərlə işğaldan azad olunmasını istədik. Sülh yolu ilə istəyirdi. Əlbəttə ki, buna heç kim razılaşmadı. Cənab Prezidentimizin gözəl bir sözü var idi ki, biz istər sülh yolu ilə, istərsə müharibə yolu ilə, nəyi ilə olursa olsun, biz torpaqlarımızın işğalı ilə barışmayacaq. Torpağı işğaldan azad edəcəyik. Və bu müharibədə ədalətli olaraq, necə ki, onlar bizim, məsələn, Bərdənin, Gəncənin, Tərtərin, dinc əhalilərimizin yaşadığı yerləri atəş altına aldılar və bizim bir çox mülki şəxslərimiz, vətəndaşlarımız şəhid oldu. Amma biz müharibə zamanı işğal altında olan torpaqlarımıza onlar nə qədər də qanunsuz olaraq gəlib yerləşmişdilərsə, biz onları oradan çıxardarkən heç bir dinc əhaliyə toxunmadı. Əksinə onlara biz yol açıb, özlərin belə deyək də könüllü şəkildə getməsini təmin etdik. Biz müharibə qanunlarını pozmadıq. Pozmadıq, bəli. Və mən deyərdim ki, dünyada haqq ədalətin bərqərar oluşunu yalnız Azərbaycan göstərdi. Bəli, tamamilə doğrudur. Biz sivil insanlara toxunmadıq. Biz ancaq döyüş meydanında öz sözümüzü dedik. Biz öz torpaqlarımızda döyüşürdük və öz torpaqlarımızı işğaldan azad edirdik. Və öz torpaqlarımıza olan sevgini də məhz bizim ordunun igid əsgərləri göstərdi. Müharibəni heç vaxt istəməmişik, amma vətən uğrunda hər birimiz ayağa qalxdıq və bir əmri də gözləyirdik. Cənab Prezident əmr verdi və dərhal Azərbaycan xalqı o əmri gözləyirmiş kimi dərhal hamı ayağa qalxdı və Cənab Prezidentin ətrafında birləşdi. Biz dünyaya birliyimizlə də nəysə dedik, bir mesaj verdik. İlkin, bugünkü Azərbaycan ulu öndərin
görmək istədiyi bir Azərbaycandır, bütün Azərbaycandır. Bəli, bəli. Bugünkü Azərbaycan Qarabağımızla birgə olan Azərbaycan. Hansı ki 30 ilə yaxın vaxtda biz Qarabağsız olduq. Qarabağımızı dağıtdılar, Qarabağımızı məhv etdilər. Amma biz gözləyirdik ki, nə vaxtsa vaxt gələcək, bizim Qarabağımız işğaldan azad olunacaq. Bəli, Qarabağımızı işğaldan azad etdik. Mən istərdim ulu öndərlə də bağlı danışaq. Mütləq şəkildə danışmalıyıq. Çünki bugünkü Azərbaycan onun Azərbaycanıdır. Təməli onun tərəfindən qoyulmuş müasir Azərbaycandır. Bəli, mən çıxışımın öncəsində vurğuladım ki, Azərbaycan 93-cü ildən ümumi liderin hakimiyyətə qayıtması, yəni xalqın hakimiyyətə gətirməsi sayəsində Azərbaycan xalqın təkidi ilə ikinci dəfə siyasi hakimiyyətə qayıtması Azərbaycan xalqının necə də iradəli, necə də doğru, düzgün addım atdığını göstərdi. Və bu günləri Azərbaycan artıq dünyada söz sahibi olan bir dövlətlərdəndir. Bugün Azərbaycan artıq kiminsə əmri ilə deyil, öz düşüncəsi ilə, öz ağlı ilə hərəkət edən bir dövlətlərdəndir. Və bu yerə gəlib çıxmasında, bəli, ümumi liderimizin çox böyük əziyyəti vardı, əməyi vardı. Ən əsası, onun layiqçi davamçısı İlham Əliyev kimi bir şəxsiyyət vardı. Bəli, bizim fəxrimiz. Və bu günləri Azərbaycan, biz inanırıq ki, bundan da daha irəli, daha uğurlu bir yerlərə gedib çıxacaq. Bəli. İndi isə istərdim Qarabağımızdan danışaq, yeni Qarabağımızdan. Qarabağımız yenidən qurulur. Bəli, Könül xanım, mən müharibə başlayanda, yəni 44 günlük vətən müharibəsində torpaqlarımız işğaldan azad olanda o yerlərdə olmuşdu. Sonradan müharibə bitdikdən sonra yenidən həmin yerlərə gedib görmək mənə yenidən qismət oldu. Və o zaman baxırdıq ki, sanki Qarabağdan əsar əlamət qalmamışdı. Hansı ki, mən özüm Qarabağlı deyiləm, amma Qarabağlıların dilindən Qarabağın necə gözəl olduğu, necə, belə desək, cənnətə bənzər bir yüksə olduğun təsəvvür edirdi. Amma müharibə vaxtında biz o torpaqları işğaldan azad etdikdə orada elə bir şey görmürdü. Yəni, daşı daş üstünə qoymamışdılar. Adi bir də ağacı da kəsib aparmışdılar. Vəhşicəsinə hər şeyi talan etmişdilər. Amma bugün cənab Ali Başkomandanımızın, cənab Prezidentimizin göstərişinə əsasən, Qarabağ həqiqətən də yenidən həmin o dövrü yaşayır. Qarabağa gedəndə həqiqətən də sanki o cənnətə bənzər bir yerə getdiyini xatırlayırsan və sürətlə inkişaf eləyir. Bəli, yeni kəndlər, yeni şəhərlər yaradılır. Bir çox mədəniyyət mərkəzlərinin qurulması, əlbəttə bu dünyada bir çox dövlətlərin də gözü götürmür. Çünki kiçik bir zamanda bu qədər inkişafa həm maddi cəhətdən, həm mənəvi cəhətdən güc lazımdır. Və Azərbaycan elə bu Qarabağda yeni salınan bu layihələrlə nə qədər güclü olduğunu sübut eləyir dünyaya. İlkin, müharibə bitəndən sonra Azərbaycana gələn jurnalistlər, hərbi ataşələr, tanınmış insanlar, ictimai xadimlər, onları biz, belə deyək, dövlətimiz Qarabağa səfər etməsi üçün şərait yaradırdı və onlar gedirdilər Qarabağa, Qarabağı görürdülər. Ermənilərin törətdikləri, vəhşilikləri öz gözləri ilə görürdülər. Onlar Qarabağda olduqdan sonra hamısı, belə deyək ki, yəni mən izlədikcə bunları görürdüm. Görürdük ki, onlar öz gözləri ilə nəyi görüblərsə, onları yazırdılar. Təbii, onların içərisində bəziləri var idi ki, hansı ki, fərqli yanaşma edirdi o Qarabağda baş verənlərə. Fərqli yanaşmalar var idi. Amma yenə də o onların öz vicdanlarına aid olan bir şeydir. Gözünlə gördüyünü niyə yazmırsa? Ermənilər Qarabağımızı dağıtdılar, meşələrimizi məhv etdilər. Amma bugün Qarabağımız yenidən qurulur. Yeni bir həyata başlayıb. Yeni nəfəs gəlir. Bəli, bəli. Yeni nəfəs gəlir. Qarabağımızda qurulan o yenidən qurma işləri qayıdışla davam etdirilir. Qarabağımıza qayıdırlar. İnsanlar qayıdır. Həyat qayıdır, məktəblər qayıdır, iş yerləri qayıdır, belə deyərdik, evlərin işıqları qayıdır. Bax, bunları görürük, eyni zamanda Qarabağlıların Qarabağa qayıdışı zamanı
onların göz yaşlarını görürük. Bundan əlavə Cənab Prezidentin onlarla görüşü, səmimi görüşü, insanların Cənab Prezidentə olan sevgisi, təşəkkürü, bunları gördükcə insan nə qədər qürurlanır. Özümüzü çox xoşbəxt sanırıq. Çünki bu günləri yaşayırıq, bunların şahidiyik və bununla da biz qürur duyuruq. Bəli, bəli. Şöyün xan, bir söz vuruladı, göz yaşları. Əlbəttə ki, illər öncə həmin o göz yaşları ağrı acının göz yaşları idi. Amma bugünkü göz yaşları sevinc göz yaşlarıdır, qürur göz yaşlarıdır. O insanların üzündəki o xoşbəxt hissi görmək əlbəttə böyük bir xoşbəxtlikdir. Və cənab Ali Başkomandan, cənab Prezidentimiz oradakı əhali ilə necə xoşçasına söhbət edib, onlarla dərdlərinə daha yaxından dinləyib, evlərinə getmək. Yəni, bu bizim prezidentimizin daim xalqla yanaşı olduğun, xalqın içində olduğun, xalqın dərdinə, çərinə yandığını göstərən bir nümunədir. Bəli, bəli. Və belə bir şey deyim ki, mən Füzuli şəhərində bu yaxınlarda olmuşdum. Müharibə vaxtında doğurdum. Füzulidə yenidən qurulan o layihələri gördüyünüzdən sizin dedi, o işıqların yanmasını, o şəhərciyin salınması, kəndlərin salınması. Uşaqların, körpələrin məktəbə getməsi, hamısını, Qarabağ Universitetinin açılışı. Bunların hamısını gördüyüzə insan fikirləşir ki, elə bilirsən ki, yuxudur. Yəni, çünki illərcə mən xidmət etdiyim müddətdə ön xəttdə, düşmənin təməz xəttində xidmət etmişəm. Və biz o torpaqlara həsrətlə baxırdıq. Amma bugün sanki adam elə bir yatmışdı yuxudadır ki, görürsən ki, o yerlərdək. Onun yaşanmaq o hissi belə sözlə deyiləcək bir şeydə deyil. Amma bir daha deyirəm ki, Azərbaycan xalqı heç vaxtı o torpaqlarının işğal olması ilə barışmadı. Onu istər ümumi liderimiz hakimiyyət zamanı hər zaman vurğulayırdı ki, biz o torpaqların heç vaxtı işğalında olmasına razı gələ bilmərik, mütləq ora qayıdacaq və bir çıxışında belə bir sözü vardı ki, bizim ora qayıdışımız möhtəşəm olacaq və möhtəşəm şəkildə qayıtdıq da. Bəli, möhtəşəm də oldu. Biz Qarabağdan danışdıq, ordumuzdan danışdıq, hərbçilərimizdən də danışaq. Bir hərbçi olaraq istərdim bununla bağlı sizinlə də söhbət edim. Bugün dövlətimiz hərbçilərimizə, müharibə veteranlarına, şəhid ailələrinə, qazilərimizə xüsusi diqqət göstərir. Gəlin bu barədə danışaq. Yəni, ailəsinə göstərilən diqqət, uşaqların təminasız təhsili, bundan əlavə sağlamlıqlarında hansısa bir problem varsa, Azərbaycanda və yaxud da Azərbaycandan kənarda onların müalicəsi, protezlərlə təminat, evlərlə təmin olunması, avtomobillərlə təmin olunması və s. Yəni, diqqət çoxdur. Gəlin bu barədə danışaq. Bəli, Görün xanım, daim Cənab Ali Başkomandanımızın tapşırığına əsasən müharibə iştirakçıları, müharibədə yaralanmış şəxsləri, şəhid olmuş şəhidlərimizi, Allah onları rəhmət eləsin, onların ailələrini, övladlarını daim diqqət mərkəzindədir. Onlar istəyir ki, yeni mənzillərlə təmin olunması, övladlarının ali məktəblərdə və orta məktəblərdə, belə deyək, təhsilli, pullu təhsilli məktəblərdə dövlət özü qarşılayır onların. Hər hansı bir problemləri varsa, yaxından maraqlanırlar. Qazilərimizə gəldiksə, bəli, müasir yeni texnologiya protezlərlə təmin olunması, rehabilitasiya mərkəzlərinə göndərilməsi, vaxtı-vaxtında onların sağlamlığının qeydinə qalması, yəni bu onu göstərir ki, dövlət daim öz ordusunun, öz döyüşçüsünün yanındadır, daim onların qayğısına qalır, onları diqqət və nəzarətdə saxlayır. Dövlət hər zaman əlindən gəldiyini belə deyək də artıqlaması ilə edir. Baxmayaraq ki, Azərbaycana qarşı çıxanlar var, Azərbaycanın uğurunu qəbul etməyənlər var, Azərbaycana qarşı qarayaxma kampaniyası aparanlar var, amma buna baxmayaraq biz Qarabağımızı yenidən qururuq və Azərbaycan ancaq və ancaq uğurlara imza atır. Bəli, bu dediyiniz qarayaxma kampaniyası, gözü götürməmə daim olub, bundan sonra da olacaq. Ən əsası odur ki, bunların heç birinə fikir vermədən Azərbaycan ancaq irəli doğru gedəcək. Ancaq və ancaq irəli. Qarabağımızın sabahını necə görürsünüz? Qarabağımızın sabahını
daha da gözəl görürük. Orada yenidən qurulan layihələrə baxdıqca, orada yenidən aparılan bu işlərə baxdıqca, mən deyərdim ki, Qarabağ bizim mərkəzi şəhərlərimizi də keçəcək. Hı-hı. Gözəlliyi baxımından, iqtisadi baxımından, hər baxımından keçər. Qarabağımıza qayıdış möhtəşəm idi. Qarabağın qurulması, yenidən qurulması iki qat möhtəşəm olacaq. Və sonda bayram təbrikləriniz. Bir daha sizə öz təşəkkürümü bildirirəm. Efirə məni dəvət etdiyi üçün və fürsətdən istifadə edib bütün Azərbaycan xalqını, Cənab Ali Başkomandan başda olmaqla bu zəfər günü münasibəti ilə təbrik edirəm. Azərbaycan xalqına daim zəfər yaraşır. Daim zəfər dolu illər yaşamağı arzu edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Bu fikirlər hərbi xidmətlərə görə xüsusi medalla təltif olunmuş ehtiyatda olan mayor Qarabağ qazisi İlkin Ziyadova aid idi. Təşəkkür edirəm sizə. Bir daha sizə dərin minnətdarlığımı bildirirəm. Var olun, çox sağ olun. Sağ olun. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtı sona çatdı. Bir daha qeyd edirəm, bugün zəfər günüdür. Zəfər bayramınız mübarək olsun. Daim qələbələrimiz çox olsun. Bayrağımız hər zaman dalğalansın. Qarabağ Azərbaycandır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.